Növbəti problem öz həllini tapdı. Patrulaz olarak bir müddət əvvəl qaynar xəttimizə göndərilən video görüntü əsasında xəbər vermişdi ki, Goranboy rayonunda yaşayış məntəqəsini su ilə təmin edən transformator yanmışdı və sakinlər bundan əziyyət çəkirdilər. Goranboy rayonunun birinci müavini Zeymur müəllim sağ olsun, təşəkkürümüzü bildirir ki, onun göstərişindən günkü gündə gözəl, keyfiyyətli, maşallah, maşallah, gönlə gözəldir. Həmin sakinlər yenidən video görüntü göndərib bildirir ki, xəbər tərəfimizdən işıqlandırıldıqdan sonra Goranboy rayonu icra hakimiyyəti başçısının göstərişi ilə məsul şəxslər yanmış transformatoru yenisi ilə əvəz edib və suyun verilməsi tam təmin olunub. Köməkliyinlə düzəlib, biz öz adımızla qazilərin şahid ələsinə alınan sizə böyük təşəkkür bildiririk. Allah köməkiniz olsun hər kəsin. Və Goranboy rayon icra hakimim Məhrəm müəllimə də təşəkkürümüzdür. Çox sağ olsun ki, bizim dəstək oldu bunu düzəltdikdir. Bundan əlavə Goranboy rayonunun Goranlı kəndinin yolları da icra başçısının tapşırığı ilə asfaltlanıb. Goranboy rayon icra hakimiyyətinin başçısı Məhrəm müəllim şəhid ailələrini ziyarət edərkən bu yolun asfaltlanması ilə bağlı ciddi tapşırıqlarını vermişdi və budur reallıq. Allah canını sağ eləsin, asfalt çəkilib. Çox gözəl. Özümüz bu kətdən olmasaq da, bu kətdən, bu yoldan istifadə edirdik. Çox əziyyət çəkirdik. Məhrəm müəllim çox sağ olsun. İcra hakimiyyətinin başçısının müavinləri, Rafət müəllim, Seymur müəllim, Şahiq müəllim çox sağ olsunlar. Bu yoldan səmərəli şəkildə istifadə edirik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Biz də patrulaz olaraq öz adımızdan və sakinlərin adından bu işdə zəhməti olan bütün şəxslərə təşəkkür edirik. Elcan Teymurlu, Gülnar Ələmdar qızı, Patrul AZ.